Eləxtən xeyir olsun. Bu gün dekabrın 29-u 2020-ci il Osmanqızı TV canlı yayımə başlayır. Azərbaycanı qarşıda gözləyən təhlükələr nədən ibarətdir? Şuşa və eləcə də döyüşlər nəticəsində qazandığımız ərazilə bağlı düşmənlərin planı nədən ibarətdir? Bu və digər aktual mövzuları biz Bakıdan Azərbaycan Xalq Cəbəsiz Partiyasının sədri Əli bəy Kərimli ilə müzakirə edəcəyik, lakin bu çox vacib müzakirə keçməzdən əvvəl hamnızı bu yayımı bəyənib paylaşmağa dəvət edirəm. Bəyənərək və maksimum paylaşaraq. Bərliklə Əli bəy, ilk sualım budan ibarətdir. Sizcə Bu üç tərəfli sazişin imzalanmasından artıq 7 həftə sonra yenidən mövqelərimizə hücum oldu və şəhid verdik. Sizcə belə də olacaq mı? Hörmətli Sevinç xanım, hörmətli tamaşaçılar, hər birinizi ürəkdən salamlayıram. Çox təəssüf ki, ötən müddət ərzində biz atəşləşmənin dəfələrlə pozulmasının şahidləri olduq. İndi məlum olur ki, Noyabr ayının 26-sında, dekabr ayının 8-də, 11-də və nəhayət 27-sində bizim mövqelərimizə düşmən hücum elayıb. Hər dəfə biz şəhidlər vermişik və bir müddətdən sonra həmin o hücumlar dəf olunub. Deməli ki, Rusiya sülh məramlıları öz vəzifəsinin öhdəsindən gələ bilmir. Çox təəssüf ki, indi bizim yaşadıqlarımızın bu növrəsi kökü 10 noyabr üç tərəfli bəyanatında qoyulub. O zaman xalqımıza inandırırdılar ki, düşmən tamamilə təslim olub, kapitulyasiyanı qəbul edib, artıq yoxdur düşmənin ordusu. O zaman bizi inandırmağa çalışırdılar ki, daha təmas xətti də olmayacaq. Azərbaycanın ərazi bütövlüyü də tam təmin olunub. Amma biz o sazishlə tanış olanda gördük ki, yox. Düşmən bizim torpaqlarımızda ilişib qalacaq və Rusiyanın əslində sülhməramlı adı altında ölkəmizə qayıdışı da onlara bu şəraiti yaratmaqdan ötrüdür. Çox təəssüf ki, son 2 aya yaxın dövr ərzində bizim yaşadıqlarımız həmin o zaman ki, bizim ilkin təhlilimizin doğru olduğunu göstərtdi. Ona görə təəssüf deyirəm ki, kaş şeyib yox, bizim o zaman ki dediklərimiz özünü doğrultmazdı. Kaş ki Azərbaycan bütün qalan torpaqlarda da dövlət suverenliyini təmin etmiş olaydı. Amma olmadı və biz haqlı çıxdıq ki, Rusiya qoşunları elə on niyyətlə Azərbaycana gəlib. Və bu siyasət davam edəcək. Niyə davam etməsini axı? Baxın, Bu qədər həyəsillicəsinə bizə hücumlar edilir dalba-dal. Əslində döyüş meydanında darmadağın edilmiş ordunun qalıqlarından sanki onları zorla tutub dəstələr yaradıb göndərirlər bizim üstümüzə. Sonra onlar dəstə-dəstə bizim əskərlərimizə əsir düşürlər, amma yenə hansısa bir qüvvə onları toparlayır, onlara ürəkdirək verir və yenidən göndərir üstümüzə. Çünki bu işin arxasında duran qüvvə var. Russiya bunu istəyir və çünki Azərbaycan rəsmi olaraq bu siyasətə ciddi etiraz etmir. Təsəvvür eləyin ki, atəşkəsizin pozulması ilə bağlı Türkiyə hökumətinin Xarici İşlər Nazirliyinin, Müdafiə Nazirliyinin bəyanatları verilir. Azərbaycan tərəfindən heç bir rəsmi reaksiya yoxdur. Atəşkəs pozulur. Əskərlərimiz öz torpaqlarımızda şəhid edilir. Buldurlar meydan suluyur. Bir-birinə medal verirlər, mükafat verirlər. Hər fürsətdə Rusiya sülhməramlıları o uydurma rejimin bayrağını çalışdırırlar bizim gözümüzə soksunlar ki o həmin o uydurma rejimi ayaqda saxlayırlar. Amma biz dövlət səviyyəsində buna heç bir reaksiya vermirik. Heç bir reaksiya vermədiyimizə görə atəşkəs poduntlarını müzakirə etmədiyimizə görə Russiya silahlı qüvvələrinin öz mandatından kənara çıxmalarını müzakirə mövzusu etmədiyimizə görə bu siyasət davam edir. Hansı haqlə onlar üçtərəfli bəyanatı o şəkildə təfsir elədilər ki, Erməni silahlı qruplaşmaları Azərbaycan torpaqlarında qalsın. Çox aydın şəkildə yazılmışdı axı həmin sazişin 4-cü maddəsində Erməni silahlı qüvvələri çıxdıqca Fikir verin, Erməni silahlı qüvvələri, yəni həm Ermənistanın, həm Qarağaqdakı o oyuncaq rejimin silahlı qüvvələri çıxdıqca paralel şəkildə Rusiya sülh məramlıları gəlməli idi. Nə oldu? Niyə o qüvvələr çıxmadılar? Ermənistan çox nümayişkaran şəkildə qüvvələrini saxlayır orada. Qarağğın özündəki o oyuncaq rejimi dirildidlər, onlara silahlı qüvvələr düzəldidlər. Və çox təəssüf ki, Bunlar hamısı Azərbaycan üçün yeni məhrumiyyətlərə səbəb olur. Bir tərəfdən xüsusi bir proqramla dünyanın hər yerindən Qarabağ-a ermənlər köçürülür. Sanki Rusiya silahlı qüvvələrinin əsas vəzifəsi həmin ərazini ermənlərlə məskunlaşdırmaqdır. Eyni zamanda mənim yadıma salır Azərbaycanın bölünməsindən sonra 1828-ci il Türkmən çay müqabiləsindən sonra necə Qarabağa, necə indiki Ermənistan ərazisinə dünyanın hər yerindən, yaxın şərqdən ermənləri çar Rusiyası köçürüb gətirirdi ki, sonradan orada həm İran van quberniyasında demoqrafik vəziyyəti dəyişsin, həm Qarabağda demoqrafik vəziyyəti dəyişsin. Eyni siyasəti bu gün Rusiya sülhməramları həyata keçirir. Biz buna etiraz edirik. Azərbaycan ictimai rəyi buna etiraz eləyir. Amma Azərbaycan hökuməti etiraz eləmir. Azərbaycan parlamenti, Azərbaycanın nazirlikləri, Azərbaycanın dövlət rəhbərliyi bu barədə danışmır. Üstəlik, dövlət himayəsində olan Sosial Strategiya Araşdırmalar Mərkəzi adı altından xalqımıza böhtan atırlar ki, guya xalqımızın 35% Rusiya sülh məramlarının Azərbaycana gəlişini dəstəkləyirmiş. Harda da 35%. Kimdə o 35%? Niyə bu xalqa böhtan atırlar? Niyə açıq şəkildə Rusiyaya deyilmir ki, Azərbaycan xalqı onların oyunlarını başa düşür. Onları istəmir öz torpaqlarında görmək. Niyə hər dəfə atəşkəs Pozlanda bizim əsgərlərimiz, zabitlərimiz şəhid olanda deyilmir ki, siz deməli öz işinizin öhdəsindən gəlmədiniz. Nəyə görə gəliblər onlar Azərbaycana? Qarabağ torpaqlarına. Ermənlərə ev tikməyə, ermənlərin su sistemlərini, istiliş sistemlərini bərpa etməyəmi gəliblər. Onlar üçün uydurma dövlət qurmaq üçünmü gəliblər, yoxsa atəşləşməni təmin etmək üçün gəliblər? Tam məsuliyyətlə deyirəm ki, bütün bu 7 həftənin ərzində maş vermiş insidentlərin Hər biri nə zaman bizim əskərlərimizə hücum olubsa, bunun hamısı Rusiya ilə koordinasiya olunmuş, hətta onların istəyi ilə edilib. Ermənistan ordusu o halda deyil. Və mən növbəti suallarda bu barədə danışaram. Əslində bu saat Qara Qabağda qalmış qüvvələrə rəhbərlik Rusiyanın əlinə keçib. Heç Ermənistanın indiki hökuməti oranı idarə edə bilmir. Artıq oradakı idarəetmə, o cümlədən o Gondarma rejiminin tabirliğinde kalmış silahlı terörcü dəstələrin üzərindəki rəhbərlik de facto Rusiyanın əlindədir. Və Rusiyanın istəyi ilə həmin o pulzuntlar baş verir. Məqsəd nədir? Məqsəd keçmiş öz aləmlərində o uydurduqları Dağlıq Qarabağ Muxtar Vilayətinin sərhədlərinə qədər bizdən o torpaqları almaq. Açıq bunu danışıırlar. Rusiyanın himaya etdiyi Həmin o separatçı siyasətçilər açıq deyirlər ki, hədəfimiz Şuşa və Hadrutdur. Və bütün bu təxribatların törədilməsində ikili məqsəd var. Rusiyası ölüm əramlarının sayını artırmaq, Azərbaycanlıların bölgəyə köçməsinə, yaşamasına, məskunlaşmasına mane olmaq və Şuşa və Hadrut üçün təhlükə yaratmaq. Beynərl paylaşırıq. Növbəti sualımız 10 Noyabr sazişi tərəflərin qaldığı yerdən mövqelərinin saxlanması nəzərdə tuturdu, lakin 10 Noyabrdan keçən müddət ərzində biz ə, qazandığımız mövqelərin, o cümlədən qaçı tərəfə strateji üstünlük verən mövqeləri mövqelərdən geri çəkildiyimiz görünür. Məsələn, ə, Qırmızı Bazar, Qarqar, -qar, Şuşa kənd, Cəmiyyət, Qocağü istiqamətində Naxçıvanlı, Pircəmal Qaraqənd, Xocaqənddə, Heşan, Ağqənd və ə, digər ərazilər bizim nəzarətimizdə olub, barda yüksək ə, ə, hakimiyyətə hesabat verilsə də, daha sonra bizim bu ərazilərdən geri çəkildiyimiz görünməkdədir. Ə, sizcə biz bu müharibədə qazandıqlarımızı atəşkəsdə itirə-itirə gedəcəyikmi? Bilirsiniz, hal-hazırda Azərbaycanın Russiya ilə münasibətlərində baş verənlər mənim yadıma 1988-91-ci illəri salır. Həmin dövrü xatırlayan adamlar, mənim yanlış deməyimə imkan verməz, onlar şahidlik edərlər. O zaman Azərbaycan Respublikasına rəhbərlik edənlər bizim hüquqlarımızın pozulması ilə bağlı hər şeyə susar, Rusiyanın rəğbətini qazanmağa çalışardılar ki, biz etiraz etməyək. Biz hüquqlarımızın pozulması haqqında ucdan danışmıyaq, ucdan danışanları təqib eləyək, tək Rusiyanın rəğbətini biz qazanmış olaq. Sübut eləyək Rusiyaya ki, biz Ermənistandan daha yaxşı dostuq sizə. Baxın, indi eyni siyasət davam eləyir. Ona görə də əslində Azərbaycan döyüş meydanında əldə etdiyi sizin də göstərdiyiniz kimi bəzi strateji önəmli mövqeləri hal-hazırda Rusiya sülh məramlarının öhdəsindən buraxıb. Əlbəttə bunu nizahatı verməlidir. Necə oldu ki, rəsmən bizim ordumuzun azad etdiyi torpaqlar indi bizim nəzarətimizdə deyil. Onu kimsə bizdən vurışaraq mı alıb? Vuruşub alıbsa, niyə görə atəşxəsin pozulmasından danışmır Azərbaycan rəhbərliyi? Ha, nə vaxt olub o döyüşlər? O torpaqlar hansı döyüşlərin nəticəsində əlimizdən çıxıb? Yox, xeyr. Biz bunu özümüz vermişiksə, bunun bir icazəsi varmı? Xüsusilə belə bir strateji bölgələr, Şuşanın ətrafında olan, olduqca Şuşanın müdafiəsi üçün vacib olan strateji nöqtələr necə verilə bilər Rusiya sülh məramlarına? Aydın deyilmi ki, Rusiya sülh məramları və Erməni separatçıları eyni subyektdir? Onlar işçi birlikdə hərəkət edirlər. Russiya sülm məramlarının nəzarəti ilə Erməni silahlı qüvvələrinin nəzarəti eyni şeydir. Ona görə də hesab elirəm ki, bu məsələ ilə bağlı Azərbaycan hakimiyyəti xalqa izahat verməlidir. Ümumiyyətlə Rusiyaya münasibət aydınlaşmalıdır. Nəhayət Azərbaycan hakimiyyəti müəyyənləşdirməlidir Rusiya ilə Azərbaycanın münasibətləri necə qurulub. Bir tərəfdən deməli biz bu 10 noyabr üçtərəfli bəyanatını tənqid edəndə Rusiyanın Silahlı qüdvələrin Azərbaycanə gəlişini tənqid edəndə hökumət dolayısı ilə rəsmi şəxslərin dili ilə yox, amma dolayısı ilə öz adamları vasitəsilə tez-tez buraxır dövrüyə ki, siz bilmirsiz, Azərbaycan təhdid olunurdu. Bakıya raket atırdılar. Mən ötən proqramların birində bunun absurd olduğunu izah etmişəm. Amma yenə də deyirlər, davam edirlər. Çünki Azərbaycan təhdid qarşısında, təzyiq qarşısında, hədə qarşısında həmin o bəyanatı imzalayıb, əməliyyatları dayandırıb və Rusiyanın qüvvələrinin, silahlı qüvvələrinin Qarabağ-a yerləşməsinə razılıq verilib. Əgər belədirsə, o zaman niyə görə biz zorla buna məcbur edilmişiksə, niyə bayram edirdik onların gəlişini? Məs onların bayraqları ilə və Əgər zorla biz buna məcbur edilmişiksə, indi niyə görə müqavimət göstərmirik? Həmin bizim hüquqlarımızın pozulmasına. Yox, əgər ortalığda hər hansı təhdid filan da yoxdursa, qarşılıqlı razılıq varsa, o zaman deməli bu anlaşmanın arxasında hansısa başqa bir anlaşmalar da var. Bəlkə bizim bilmədiyimiz başqa anlaşmalar da var. Niyə görə Azərbaycan əskərinin zabitinin qanı canı bahasına əldə olunmuş hansısa strateji mövqelər sonradan bizim tərəfimizdən güzəştə gedilsin. Bunun izahı nə dem ibarətdir? Hesab elirəm ki, bunlar da çox ciddi məsələlərdir. Ümumiyyətlə bilirsiz, bir halda ki, ölkədə normal fəaliyyət göstərən parlament yoxdur. Parlament olsaydı bütün bu məsələlər hamısı parlament nəzarətində olmalı idi. Biz iqtisadiyyat olaraq bu sazişin icrasını daimi gündəmdə saxlamalıyıq. Yeri gəlmişsə, mən dəqiqləşdirmək istəyirəm. Sizin sualınızda belə fikir var ki, 10 noyabr sazişinə görə tərəflər olduqları mövqelərdə qalmalı idilər. Bu ona görə yazılmışdı ki, yəni Azərbaycan ordusu keçməsin əmin o 9 noyabrdakı mövqelərdən əks tərəfə. Amma erməni silahlı qüvvələri çıxarılmalı idi oradan. Əks tərəfdə erməni silahlı qüvvələri öz uydurma bayraqları ilə yox, Rusiya südmə adamları dayanmalı idilər ki, güya həmin o dinc əhalinin müdafiəsini təşkil etsinlər. Azərbaycan də üzər nöqtəli götürürdü ki, ordu ilə keçmərəm həmin o ərazilərə. O ərazilərə insanlar köçüb gəlsinlər, yaşasınlar. Rusiyasının məramları da bu atəşləsə nəzarət etməli idi. Yəni biz bunu özümüz də diqqətli olmalıyıq ki, söhbət istəndən halda Ermənistan və həmin o uydurma, qondarma rejimin silahlı qüvvələrinin Azərbaycandan çıxmaxından getməli idi. Biz bu məsələləri təəssüf ki, müzakirə etmirik. Bir halda ki, dövlət səviyyəsində edilmir bu məsələlər. Bir halda ki, həmin bu üçtərəfli bəyanatın üzərində parlament nəzarəti yoxdur, o bəyanatın necə tətbiq olunmasına dövlət nəzarəti yoxdur, deməli heç olmasa ictimai nəzarət olmalıdır. Onda görürəm də mən sizə təşəkkür edirəm ki, bu üçtərəfli bəyanatın necə yerinə yetirilməsi ilə bağlı məsələni gündəmdə saxlayırsınız və bizim də müxalifətçilər olaraq, vətəndaş cəmiyyəti olaraq, fəal vətəndaşlar olaraq borcumuzdur ki, olan səhfləri vurğulayaq. Rusiya hakimiyyəti bilməlidir ki, hansızın səbəblərindən isə Azərbaycan hakimiyyəti onun buradakı mandatından kənar işlərlə məşğul olmağına surçadır. Azərbaycanda parlament bir nəfər tərəfindən nəzarət olduğuna görə belə məsələlərə qarışmırsa da, Amma Azərbaycan vətəndaşları görürlər, dərch eləyirlər baş verənləri, etiraz eləyirlər. Azərbaycan ictimai rəyi bu hərəkətlərə etiraz eləyir. Azərbaycan ictimai rəyi bütün bunların hamısını başa düşür və Rusiya rəhbərliyi başa düşməlidir. Əgər məqsəd bütövlükdə Cənubi Qafqazı onların anlamında qazanmaq idisə, o cümlədən Azərbaycanın üzərində hansısa formada öz nüfuzlarını bərpa etmək ildisə, belə kobud dişlə əslində pir qələbəsi qazanmış olurlar. Nə deməkdir bu? Bəli, 2000 nəfər Rusiya əsgəri gəlib Qarabağda yerləşib, amma hər belə təxribatdan sonra Azərbaycanlıların birmənalı şəkildə mövqeyi çevrilir Rusiyanın buradakı iştirakına qarşı. Və əgər bu siyasət davam eləsə, Rusiya görəcək ki, bir müddətdən sonra Azərbaycan xalqı tam olaraq həmin o Hərbi hissələrin Azərbaycanla çıxması tələbi ilə birləşib, ona görə də bu vəziyyətə həm Azərbaycan hakimiyyəti həssas yanaşmalıdır, həm Rusiya rəhbərliyi həssas yanaşmalıdır. Bizim əskərimizin canı qanı bahasına əldə olunmuş torpaqları oturub orada Rusiya Müdafiə Nazirliyinin isti kabinetlərində xəritələri cızmaqla, o tərəfə bu tərəfə keçirməklə bizim nəzarətimizdən almağı dayandırmalıdılar. sizin də dediyiniz kimi Şuşa ilə bağlı narahatlıq səngi Mervə Şuşa faktiki bloka da şəraitindədir. Düşmən isə onu yenidən işğal etmək üçün pusqu çəkir. Burada yeganə ürək açan xəbər Türkiyəni Monitorinq mərkəzinin Ağdamda yerləşdiriləcəyini bəyan etməsi oldu. Amma sizcə bu kifayətdirmi və Şuşanın müdafiəsi nədən keçir? Azərbaycan, Erməni və Rus qüvələrinə qarşı Şuşanın müdafiəsini təkbaşına təmin edə bilərmi? Sevinc xanım, ilk gündən Rusiya sülh məramlıları Qarabağa yerləşdiyi günlərdən Hər dəfə Hayazon təbli xalldıram ki, Şuşa və Hadrut çox həssasdır. Düşmən gizlətmir, yəni mən burada böyük bir yeni bir şey kəşf eləmirəm. Erməni mətbuatına baxmaq kifayətdir. Ermənlilərin siyasətçilərini dinləmək, oxumaq kifayətdir. Onlar açıq aşkar həmin ərazilərə iddia eləyirlər. Xalqlarına vəd edirlər ki, biz o torpaqları qaytaracağıq. Deməli ki, düşmən təslim olmur. Deməli ki düşmən öz məğdubiyyəti ilə barışmıyib. Deməli ki düşmən hələ bundan sonra da fitnələr törədəcək. Xalqımız bunu bilməlidir, bilməyə haqqı var. Düşmən şu şanı da, hadrusu da bizdən yenidən almaq, işğal etmək iddiasındadır. Ona görə Azərbaycan hakimiyyəti bir gündə bu təhlükəni unutmamalıdır. Bundan əvvəl vurğulamışdım. Azərbaycan ordusunun ən döyüş qabiliyyətli hissələri Şuşada, Hadrutda yerləşdirilməlidir. Şuşanın xüsusi ilə də mühasiriyət düşməməsi üçün xüsusi tədbirlər görülməlidir. Nə silahlı qüvvələrin sayından, nə silah sursatın sayından Müdafiə Nazirliyimiz əsirgəməməlidir. Bütün resurslar yönəldilməlidir. Füzulidən Şuşaya qədər yolun, hansı ki, orada birbaşa yol yoxdur, o cığırlardı, meşələrdi. O ərazilərin bizim nəzarətimizdən çıxmaması üçün o ərazilərdə çox güclü hərbi hissələr yerləşdirilməlidir. Şuşanın özündə böyük ehtiyatlar səfərber olunmalıdır. Bəli, bilirəm ki, kommunikasiya çətindir, amma o oğullar ki, o cığırlarla, o keçilməz yollarla gedib Şuşanı azad edə biliblər, deməli ki, ora döyüş məhəllələrində aparmaq olar. Deməli ki, orada Döyüş fürsətlərinin anbarlarını da yaratmaq olar. Şuşa qarnızı onu gücləndirilməlidir. Şuşaya gedən ərazilərin hamısı Azərbaycan ordusunun güclü nəzarəti altında olmalıdır. Bunu dönə-dönəm vurğulayıram. Azərbaycan hakimiyyəti bilməlidir ki, Azərbaycan xalqı heç bir halda Şuşanın düşmən tərəfindən ələ keçirilməsi ilə barışmaz. Heç kimin buna haqqı yoxdur. Şuşanın müdafiəsi üçün hər şey edilməlidir. Ən müasir silahlar orada toplanmalıdır. Ein döyüşkən ordu hissələrimiz orada toplanmalıdır. Şuşa gerçəkdən də alınmaz qala olmalıdır. Ermənistan o qondarma rejim, onun arxasında duran qüvvələr oradakı orduya, cəbəxaniyə baxıb düşünmədilər ki, cəhd eləməyinə dəyməz. Əgər küçə döyüşlərində, əlbəyəxə döyüşlərdə Azərbaycan ordusu Şuşa'nı bizim əlimizdə idi, alıblarsa İndi bu qədər burada bir ordu toplayandan sonra, o cümlədən ağır silahlar toplayandan sonra, müasir silahlar toplayandan sonra, ən döyüş qabiliyyətli hissələrini gətirib bura yığandan sonra Şuşanı bir daha ələ keçirməyi gərək başımızdan çıxardaq. Bax, biz bundan ail olmaq üçün Şuşanı və Şuşhaya qədərki bütün əraziləri ən ciddi şəkildə gücləndirməliyik. Mən hesab elirəm ki Azərbaycan rəhbərliyi də bunun fərqində olmalıdır. Ümid eləyirəm ki, fərqindədirlər. Çünki onlar da başa düşürlər ki, bizim elə ən böyük zəfərimiz Şuşa zəfəridir. Onu bizdən alsa düşmən nə qalar yerində? Ona görə də ümid eləyirəm ki, Azərbaycan rəhbərliyi üçün də bu 1 nömrəli məsələdir, bu şərəf məsələsidir və yəqin ki, onlar Şuşanın müdafiəsi ilə bağlı ciddi səfrlərə yol verməzlər. Mən hər halda buna ümid etmək istəyirəm. Hər ehtimala qarşı, hər çıxışda mən bu məsələnin üstünə gedirəm ki, Onlar da başa düşsünlər ki, cəmiyyət bu məsələyə olduqca həssasdır. Amma mən Şuşa'nın üzərindəki başqa bir təhlükə barədə hakimiyyəti xəbərdar etmək istəyirəm. Açıq etiraf eləyirəm ki, xüsusilə də yaxın zamanlardan Şuşaya böyük hərbi əməliyyat quracağını o məğlub ordunun, Ermənistan ordusunun, Qarabağdakı o silahlı dəstələrin buna cəsarət eləyəcəklərini real saymıram. Nə zamansa bu olarsa da, bu bir müddətdən sonra xüsusilə də oradakı separatçılara nə zamansa Rusiya daha mütərəqqi, daha müasir silahlar verəndən sonra ola bilər bu. Yeri gəlmişəm, hakiməti xəbərdar eləyirəm. Onlar bunu nəzərə alsınlar. Rusiya çox sürətlə Türkiyə bayraqdarlarına bənzər taktiki-texniki göstəricilərinə görə onlarla müqayisə oluna bilən Pilotsuz uçuş aparatları, puallar istehsalına başlayır. Artıq sınaqlar olub və eyni zamanda həmin o pualları, sihaları vuracaq sistemlərin sınaqdan keçirilir. Onu artıq bütün o elmi potensialını səfərbər edib o geridə qalmışlığı aradan qaldırmaqdan ötürü. Rusiya hərbi sənaye kompleksi gecə-gündüz Türkiyə sihalarından geri qalmağı aradan qaldırmaqdan ötürü çalışır. Və onlar nə əldə etsələr Heç şübhə eləmirəm ki, ilk növbədə Ermənistanə verəcəklər həmin o müasir silahları. Yəni o zaman onlar təpər taparlar o separatçılar, o Azərbaycan əskərinin məğlubdarmadığını etdiyi ordunun qalıqları onda bəlkə özlərində o təpəri taparlar ki, Şuşaya hücum eləsinlər. Amma o vaxta qədər Erməni taktikası bundan ibarət olacaq Şuşaya qarşı. Şuşanın normal məskunlaşmasına mane olmaq. Şuşaya Azərbaycanlıların kütləvi şəkildə köçməsinə, Şuşanın Azərbaycanın bir mədəniyyət mərkəzi olaraq, Azərbaycan və dünya miqyaslı turistik mərkəz olaraq tanınmasına mane olmaq hədəf부 olacaq. Və eyni zamanda artıq bu barədə təbliğat aparırlar. Şuşa da demək olar ki Şuşa işğal olunana qədər erməni əhalisi yox səviyyəsində idi. 5%. O da müxtəlif dövlət idarələrində çalışan adamlar. Amma bu 28 il işğal ərzində xeyli saxta sənəd düzəldiblər. Bunları 28 ildə Ağdamda gəlib qədim erməni kilsəsi düzüb qoşublar. 28 il az vaxt deyil və 28 ildə o sənəd saxtakarlığı edərək 5000-ə qədər kağız üzərində Şuşa sakini düzəldiblər, erməni mənşəli. Həmin o 10 noyabr üçtərəfli bəyanatından istifadə edərək oradakı əhalinin önc yaşayış yerlərinə qayıtmağından söhbət gedir. Həmin o bənddən istifadə eləyərək bir müddətdən sonra əvvəlcə o Xan kəndində, Xocavənddə, Ağdərədə məskunlaşmasını tam başa çatdırandan sonra o Şuşa adı altında, Şuşa əhalisi adı altında bir neçə min nəfəri toplayıb Həmin o dırnaq arası dincə halinin Şuşaya getməsinə çalışacaqlar ki, Azərbaycan ordusu çətin vəziyyətdə qalsın. Onların üzərinə oradakı bizim qarnizonun üzərinə birbaşa əskərlə, ordu ilə gələcəklərinə zənn eləmirəm ən azı yaxın dövrdə. Amma həmin o dincə halini ora gətirib salmaq və o dincə halini dırnaq arasında müdafiə eləmək üçün Rusiya sülh məramlarını ora gətirib salmaq və nəticədə Elə bir vəziyyət yaratmaq ki, Şuşa üzərində bizim o mübahisəsiz nəzarətimizi mübahisələndirmək eyni strategiya hadrutz çündə keçərlidir. Ona görə də Azərbaycan hakimiyyəti də bunların hamısını nəzərə almalıdır. Ümumiyyətlə biz arxalanışmalı deyilik. Mən bundan əvvəlki müsahibəmdə xüsusi altını çizmişdim. Rusiyanı nə böyüdüb gözümüzdə, bir-birimizə onunla qorxutmalı deyilik, nə də həm Ermənistandan, həm Rusiyadan gələn təhlükələri çox kiçildi. Bu iş bitdi artıq. Hər şeyi qutardı eyfariyası ilə. Bu işlər yarımçıq saxlamaq da olmaz. Sonradan bunun bizim üçün ağır peşmançılıq ola bilər. Düşmən yatmayıb. Düşmən planlar qurur. İtirdiyi əraziləri bizim ərazilərimizdə əslində. Amma özünə məxsus həyətsizliklə həmin ərazilərə iddiaları davam etdirir. Və o torpaqlara qayıtmaqdan ötrür. O torpaqların üzərindəki bizim nəzarətimizi sarsıtmaqdan ötrür. Gecə-gündüz plan qururlar. Biz də hazırlıqlı olmalıyıq. Mən elə məskunlaşma mövsumu davam etdirmək istərdim. E, Ermənlər e, Dardanəsi sülh məramlarının dəstəyi ilə mübahisəli əraziləri sürətlə doldurmaqdadılar. Azərbaycan əhalisinin isə nə zaman və necə qaydadacağı hələ heç müzakirə mövzusu deyil və tamamilə doğru dediyiniz kimi sanki sülh məramlının niyyəti yalnız Ermənni qaytarmaqdır. Sizcə ə, bu proseslərin parallel getməsi üçün ə, nə edilməlidir? Bu boşluq necə doldurulmalıdır və vətəndaş cəmiyyəti olaraq siz nə təklif edirsiniz? Hansı Təcili təşkilatlar baş verməlidir ki, erməni əhalisinin qaytarılmasıla yanaşsın. Çox təəssüf ki, Servis xanım. Bu belədir. Belə görünür ki, Rusiya sülh məramlıları məs erməni əhalini qorumaq üçün gəliblər ora. Bilirsiniz, elə bu yaxınlarda Rusiyanın baş qərargah rəisi də brifinqdə açıqlamasında iki çox önəmli mesaj verdi. Bir vurğuladı ki, biz ora yerli əhalini, bu gün üçün orada yerli əhali həmin erməni əhalidir. Orada azərbaycanlılar yaşamır. O əhalini qorumaq üçün ordayıq. Yəni ayırıcı qüvvə kimi yox. Həmin orada olan üz-üzə durmuş iki ordunun arasında sül yaratmaq üçün yox, həm də və daha çox həmin o yerli əhalini qorumaq üçün ordayıq və bunu Rusiyanın ordusunun başqərargah rəisi deyir. Gerasimov deyir bunu. Və həmin Gerasimov brifinqdə sonra nə deyir? Deyir ki, Cənubi Qafqazda böyük münaqişə potensialı qalır. Sancaz Azərbaycan rəhbərliyinə mesaj verirlər. Axı Azərbaycan rəhbərliyinin mövqeyi bundan ibarətdir ki, qutardı, bitdi hər şey. Darmadağın oldu, kapitulyasiyanı qəbul etdi, yoxdur Ermənistan ordusu Azərbaycanın rəsmi mövqeyi bundan ibarətdir. Amma Rusiyanın başqərargah rəisi nə deyir? Deyir ki, cəni bu Qafqazda yeni daha böyük münaqişənin potensialı qalıb. Yəni əslində bizə mesajdır ki, qoymayacağıq o potensial orada sönsün. O potensial əslində yox idi. Amma artıq ki bax bu 7 həftə ərzində gəliblər, orada toparlanıblar. Həmin o terrorçuların, separatçıların qalıqlarını onlarda toparlayıblar, onlarda özgüvən yaradıblar və o münaqişə potensialını saxlayıblar. Ona görə də yalnız Erməni əhalinin bölgəyə köçürülməsindən söhbət gedir. Və özləri a priori elə bir vəziyyət yaradılar ki, heç Azərbaycan əhalisi özündə bir xüsusi həvəsi olmasın o əraziyə qayıtmağa. Bilirsiniz, çox açıq şəkildə ki erməni silahlı qüvvələri ilə həmrəylik nümayiş etdirirlər. Mən hesab eləmirəm ki, bu sadə lövlükdəndir. Siz fikir verirsiniz, mən də öz Facebook səhifəmdə tez-tez paylaşıram. Başqa sosial şəbəkə fəalları, müxalifətçilər, vətəndaş cəmiyyəti fəalları çox narahatlıqla suallar verirlər. Necə olaraq 2 gündən bir bir bərbəhanət apar Rusiya sülh vəramlıları oradakı oyuncaq rejimin hansısa vəzifəli şəxsi ilə şəkil çəkdirir və orada mütləq onların o qondarma rejimlərinin bayrağını ora qoyurlar. Bu sadə lömrikdən deyil, məqsəddlidir. Dirçəldirlər onları. Dirçəldirlər və onlarla bir olduqlarını bəyan edirlər. Erməni əhalidə özgüvən yaradırlar ki onlar məskunlaşsınlar, gəlsinlər. Onlara ev tikəcəyik, şərait yaradacağıq, iş yeri atacağıq. Olmasa pul verəcəyik. Tək siz gəlin, yaşayın. Azərbaycanın bağrında bir ikinci erməni dövləti yaratmaq iddiasından vaz keçməyin. Həm də bizim əhalimizə, Xankəndinin, Xocalının, Kərgicəhanın, Meşəlinin, Kösaların, Şanın və bütün üşdə Qarabağın Azərbaycanlı əhalisinə mesaj verirlər ki, biz burada bu separatçılarla bir yerdəyik bizə güvənib buralara gəlməyin. Və ona görə də fikir verin, heç Azərbaycan əhalisi özü də bu məsələni qaldırmır. Çünki onlar başa düşürlər ki, Azərbaycan əskəri əgər Xankəndinə girməyəciksə, Azərbaycan polisi heç olmasa Xoca Vənddə, Ağdərədə, Xocalıda, Şuşada indi tam bizim nəzarətimizdə olan kəndlərində həmin Azərbaycan polisi olmayacaqsa, Şuşanın kəndləri Azərbaycan kəndləridir. O şəntlər indi bizim əlimizdə deyil, mütləq əşhəriyəti. Ora necə qayidəcə Azərbaycanlılar? Ona görə də bəli, bu məqsəd yönlü siyasətdir. Və hörmətli Sevinc xanım, hörmətli tamaşaçılar, bu sual mənə imkan verir ki, mən bir mühüm təhlükə barədə də xalqımızı xəbərdar eləyim. Bu barədə Azərbaycan hakimiyyəti danışmır, xalqa məlumat vermir. Əslində Son günlərdə həmin o Qarağaqdakı oyuncaq rejimdə çevrilik baş verib. Hal-hazırda həmin o Qarağaqdakı o oyuncaq rejimə bilirsiz kim rəhbərlik eləyir? Zahirən hələ də o biz hamımız Arayiq Arutyunyanı görürük ki, oturub orada ən böyük binanın ən böyük kabinetində və guya özünü bu qondarma rejimin prezidenti kimi təqdim eləyir. Amma artıq real səlahiyyət onda deyil. Vitali Balasaryan. Kimdir bu? Xocalı qatili. Azərbaycan Milli Məclisinin Xocalı ilə bağlı qərarında xüsusi adı keçən Xocalı qatilidir. Əliqanə batmış, hər zaman Azərbaycanın qarşı ən sərt mövqeyi ilə fərqlənən bir neçə adamdan biri. İndi onu məcbur eliyiblər Arayıqı həmin adam təyin olunub. Bu qondarma rejimin təhlükəsizlik şurasının katibi. Və bu yaxınlarda da elan etdilər ki, bütün silahlı qüvvələrin hamısı keçdi təhlükəsizlik şurasının katibinin nəzarətinə. Qarabağdakı bütün silahlı dəstələr, həm onların o qondarma müdafiə ordusu adlandırdığı dəstələr, həm başqa deməli o terrorçu güc strukturları hamısı Vitali Balasaryanın kontrolna keçib. Və həmin Vitali Balasaryan Rusiya mediyasına açıqlama verir. Özləri çıxarddılar onu ora. Həm də bizim eşitməyimiz üçün. Və deyir ki, biz həmin bu qondarma rejiminin ordusunun müdafiə sistemini bərpa eləyəcəyik. Deyir ki, peşəkar kontrakt əsasında hərbiçiləri cəlb eləyəcəyik. Baxın bax bu bizim üçün çox təhlükəlidir. Yəni istənilən yerdən kontrakt əsasında peşəkarların Onların o dırnaq arası ordusu üçün cəlb ediləcəyini bu gün Vitali Balasaryan Rusiya mediasından Rusiyanın dövlət agentliyindən bizə çatdırır. Cuy həmin bu qondarma rejiminin hətta öz sərhəd xidməti də olacaqmış. Və bütün bu işlərin hamısına kim rəhbərlik eləyəcək? Vitali Balasaryan. Həm də kimdir bu Vitali Balasaryan? Köçəryanın Qarabağdakı əsas adamı. Paşinyanın əleyhdarı. Çox səhv olaraq Azərbaycan hakimiyyəti Ermənistanla müharibəni bir ara acqala çevirmişdi Paşinyanla şəxsi müharibəyə. Əsl Azərbaycanlıların əlinin əli qanına batmış uldurlar indi çıxırlar ortalığa. Həmin bu Balasaryanı Paşinyan təhlükəsizlik şurasının katibi vəzifəsindən uzaqlaşdırmışdı. O məşhur bəyanat var idi ki, Qarabağda əxsinqilab yetişir. <laughs> onların nəzarətində olan hissəsini nəzərdə tuturdu. Bax, həmin o əks-inqilab, yəni Paşinyan hakimiyyətinə qarşı, o demokratik hakimiyyətə qarşı əks-inqilab yaradacaq qüvvə həmin bu Vitali Balasaryan idi. Arayik Arutyunyanın əsas rəqibi, Köçəryanın əsas adamı. Yəni demək istəyirəm ki, artıq həmin o Qarabağdakı qondarma rejim Köçəryanın nəzarətindədir. Rusiya və Köçəryan birlikdə idarə edir. Bütün qərarları onlar verirlər xüsusilə güc strukturları ilə bağlı və bir müddətdən sonra yəqin ki, arayıqı bir yolla öz qondarma mənsəplərindən də uzaqlaşdıracaqlar və həmin bax bu birbaşa Rusiya himayəsində olmağı qəbul edən və Azərbaycana nifrətlə dolu insanlar həmin qondarma rejiminin təmsilçiləri olacaq. Bu şəraitdə necə biz ümid eləyə bilərik ki, Azərbaycanlılar gedib Xan kəndində yaşayacaq? Xaldı niyə aldı adıllar? Mən ara sıra baxmaq imkanım olur, bir də görsən bir başlıq veriblər oradan. Xan kəndinə vəzifəli şəxs təyin olundu. Açıb oxuyursan, həmin vəzifəli şəxs nə ədliyyə nazirliyinin hansısa bir xidməti oturacaq harda Göranboyda. Xan kəndinə təyin olunan adam Göranboyda niyə oturur? Da biz onu uzun müddət görmüşük də. Şuşanın da bütün işğal olunmuş rayonlarında müxtəlif dövlət orqanları vardı, hamısı Bakıda, başqa bölgələrdə otururdular. Xankəndinə təyin olunan məmur əgər qoran boydu oturacaqsa, sadə insan necə gedəcək ora? Azərbaycan hüquq mühafizə orqanları həmin Xankəndində, Xocalıda, Ağdərədə, Xocağənddə, Əskəranda, Kərgicəhanda ola bilmirsə, həmin o bizim bin sakinimiz ora necə getsin? Kimə ümid olub getsin Vitali Balasaryanın tam səlahiyyət sahibi olduğu bölgədə yaşasın? Ona görə də biz bilirsiz, əziz həvətlər, başa düşürəm, bir çoxunuz Səmimi şəkildə özünüzü inandırırmısınız ki, hər şey bitib, ona görə də bir əks fikir qəbul etmək istəmirsiniz. Amma bir çoxları, əlbəttə ki, bilirəm ki, onları məcbur edirlər, onlar troldular, maaş alırlar yalanı yaymağa görə. Xalq qaldatmağa bizim haqqımız yoxdur axı. Gerçəklər deilməlidir axı. Çox təəssüf ki, Azərbaycan əskərinin ayağı dəyməyən Qarabağ torpaqlarında həmin Xocalı qatilləri meydanı suluyur. Onlar yeni daha müasir ordu qurmaqdan danışırlar, onun planlarını yazırlar. Və həmin ərazilərə Azərbaycanların qayıtmasının mümkün olmaması üçün hər şey edirlər. Ona görə də biz ictimaiyyət olaraq bu məsələləri diqqətimizdə saxlamalıyıq. Və bilməliyik ki, doğrudan da həmin o Qarabağda yerləşmiş dırnaq arası sühlməramlılar hər şey eləyirlər ki, Azərbaycanlı köçkünlər öz evə şəhirlərinə qayıtmasın. Amma Nəyin ki müharibədən əvvəl orada yaşamış. Ümumiyyətlə Qarabağa aidiyyəti olmayan istənilən bir erməni tam əminamanlıq şəraitində Rusiya silahlı qüvvələrinin himayəsi şəraitində gəlib Qarabağda yaşasın, iş yeri tapsın, ona hazır ev versinlər, hər cür şərait yaratsınlar. Bax, bizim evimizin içində, bizim torpaqlarımızda süyni şəkildə ikinci erməni dövlətini qurmağa çalışdılar. Maksimum beyanı rəq paylaşırıq. Eyni vaxtda yayımımızı 8000 nəfərdən çox adam izləyir. Belə belə bu arada Azərbaycan cəmiyyətinin gözləntilərinə ziddi olaraq Türkiyənin nəzərə çarparaq hərbi kontingentinin gəlməsi baş vermir. Sizcə bu yubanmanın arxasında nə dayanır və bunu kim və necə əngəlləyir? Əbəl Sevinc xanım Bundan əvvəl suallarınızın birində də var idi. O 60 nəfərlik müşahidəçilərin Ağdamda yerləşməsi əlbəttə ki, bir kiçik də olsa bir mütərəqqi addımdır. Ən azı Rusiya sülh məramlarının üzərində bir texniki monitoring, nəzarət olacaq. Yəni tam istədiklərini eləyə bilməyəcəklər. Axı biz ordakı prosesdən tam uzaqlaşdırılmışıq. Amma Türkiyə monitoring mərkəzi, həmin o 60 nəfər zabit texniki vasitələrdən istifadə edərək Qarabağ'a xüsusən də texniki vasitələr köməkliyi ilə səmadan, fəzadan nəzarət eləmək yolu ilə orada Rusiya sülh məramlarının nələr etdiyini, nələr hazırladığını biləcəklər və bu bir qədər cilovlayacaq Rusiya dırnaqrası sülh məramlarını. Ha, qaldı ki sizin bu sualınızla bağlı kimlər və necə cilovladı? Bilirsiniz, axı heç əvvəlcədən Türkiyə sülh məramlarının Qarabağ'a gəlməsi məsələsi yox idi. Xalqı aldadırdılar. Bax indi mən deyim, hər kəs yadına salsın. Sabah saat 3-də, birsü gün saat 6-da Türkiyə sülh məramları girir Qarabağ'a. Kim idi onu uyduranlar? Kimlər idi? Onun hamısı məqsədli şəkildə o 10 Noyabr sazişinin qələbə kimi Xalqımız tərəfindən qəbul edilməsi üçün Rusiya ordusunun qayıdışına xalqımızın etiraz etməməsi üçün deyilən yalanlar idi. Axı sazişdən də göründüyü kimi, saziş üç tərəflidir. Dörd tərəfli deyil axı o saziş. Türkiyə sülh məramlarının Qarabağ-a girib bilməməsi məsələsi həmin o 9 Noyabrdan 10 Noyabra keçən gecə dövlət başçıları səviyyəsində həll olunurdu. O zaman israr göstərib Türkiyə ordusunun da sülh məramlı olmasına nail olmaq lazım idi. Amma o məqam keçdi. Azərbaycan razılaşdı ki, Türkiyə olmadan tək Rusiya sülh məramlıları gəlsin Azərbaycan torpaqlarına. Kim bunu istədi? Əlbəttə ki, Rusiya istədi. Rusiya qələbəsini paylaşmaq istəmədi Türkiyə ilə. Yeri gəlmişəndə yenə də bizim bir sıra sadəlövh həmvətənlərimiz var. Bəziləri əlbəttə ki, sadəlövhlüyindən, bəziləri də əslində Hökumətin ötürdüyü pasla ötürməklə özünü sadələv kimi göstərib, inanmış kimi göstərirlər. Guya ki, Rusiya və Türkiyə uyum içindədir, hər şeyi bir yerdə həll edirlər. Bütün məsələlərin hamısı məsləhətləşib həll olunur. Məsləhətlə arasında çox böyük rəqabət var. Rusiya hər şey eləyir ki, Türkiyəni bölgəyə buraxmasın. Türkiyə nəyə nail olursa onu deməyə ular ki dişlə dırnaqla, ısrarla, özünün günəri ilə nail olur. Azərbaycanın da keçirdiyi Azərbaycan ordusu ilə birgə hərbi təlimlər də, Azərbaycan ərazisində qoyduğu F16-lar da, buna da bizim ordumuza təliminə verdiyi dəstək də, bizə silah satmağı da, indi həmin bax bu monitoring qrupuna zabitləri göndərməyi də, onun hamısını Türkiyə ısrarla nail olur. Russiya bütün hər şey eləyir, ona imkan verməsin. Hər santimetr uğrunda mübarizə gedir. Hər bir hərəkət uğrunda mübarizə gedir və regionda əsas mübarizə əslində elə Türkiyə ilə Rusiyanın arasında gedir. Onda görə də heç kim özünü aldatmasın ki, guya Russiya ilə Türkiyə arasında tam bir həmrəylik var. O dövlət başçıları bir-birlərinə xoş sözlər deyirlər. O siyasətdir, diplomatiyadır. Böyük maraqlardan söhbət gedir. Böyük balanslardan söhbət gedir. Türkiyə bilirsiz, həddindən artıq çoxsaylı problemləri də var həm də Türkiyənin. Böyük oynayır. Əlbəttə ki, maraqları da böyükdür. Böyük coğrafiyada öz maraqlarını təmin etməyə çalışır. Amma həm də böyük təhlükələr var qarşısında. Ona görə də əlbəttə onlar Rusiya ilə gerçək münasibətləri açıb-bağtmırlar. Rusiyada həmin qaydada Türkiyə ilə Cərçək münasibətləri açıb-bağartmır. Açıq deyirlər Rusiya politoloqları ki, biz hər şey eləyəcəyik ki, Türkiyə özünün ənənəvi müttəfiqləri ilə toqquşsun. Biz getməyəcəyik Türkiyənin üzərinə. Açıq deyirlər ki, bəli, o bizə rəqibdir. O bizi sıxışdırır, hər yerdə sıxışdırır. Amma biz getməli deyilik onun üzərinə. Biz imkan yaratmalıyıq ki, onun müttəfiqləri ilə arasını buraq və o toqquşsun müttəfiqləri ilə. Ona görə də əlbəttə ki, Türkiyəni Azərbaycanda sülh məramlı kimi fəaliyyət göstərməyə qoymayan Rusiyadır. Amma Azərbaycan da gərək yetərli israrı göstərəydi. Çox təəssüf ki, o yetərli israr göstərilməyib. İndi heç olmasa bundan sonra Azərbaycan Türkiyə hərbi müttəfiqliyini dərinləşdirmək, burada Türkiyə ordusunun daha geniş spektrini iştirakını təmin etmək bu artıq lağid olmalıdı. Və Azərbaycan bunun üçün heç kimdən razılıq almalı deyil. Heç kimdən icazə istəməli deyil. Qardaşıq mı? Qardaşıq. Bir yerdə zəfər qazandıq mı? Hər zaman bütün mərhələdə Türkiyənin dəstəyini hiss etdik mi? Türkiyə baxın, çox cəsarətli bir addım atıb. Gərəkirsə hər an ordumuz cinə bilər. Azərbaycanın düşmənləri ilə savaşmaqdan ötrü. Artıq azad olmuş Qarabağ torpaqları çündə üzərimizdə məsuliyyət hiss edirik bəyanatını verirsə biz də qapılarımızı açmalıyıq. Necə ürəyimizin qapılarını açmışıq, dövlətimizin də sərhədlərini açmalıyıq. Qardaş Türkiyənin hərbi hissələri Azərbaycanda yerləşməlidir. Əlibay, başa çatmaqda olan 2020-ci il Azərbaycanda oğurlanmış seçki idi. Sizin rəhbərliyi getdiyiniz axəcbə bu seçkiyə qatılmasa da qatılanlar, iştirak edənlər oldu. Əlaqəsiz də yeni nəsil siyasi fəallar. Nəticə isə dərin məyusluq. Sizcə Azərbaycanda ədalətli seçki keçirilsəydi, seçkilə parlament 10 noyabr sonrası reallıqda hansı rolu oynamış ola bilərdi? Və siz bu iki proses arasında ə erkən saxta seçkilərlə 10 noyabr post 10 noyabr sonrası işğalı arasında bir əlaqə görürsüzmü və növbəti sualım yeni seçkiyə çağırırsınızmı Bilirsiniz bir anlıq hammı səsbir eləyək. Azərbaycan da həqiqətən xalq tərəfindən seçilmiş, xalqın sözçüsü olan insanlardan ibarət Milli Məclis formalaşıb. Və indiki hadisələr baş verir. Həmin o Milli Məclis hər gün Qarabağda baş verənləri müzakir etməzmi? Əlbəttə edərdi. O atəşsərin pozulmasını, o Rusiya sülh məramlarının mandatından kənara çıxbağını, Erməni terrorçularını himaya etməsini hər gün günaşırı parlamentin müzakirəsinə çıxarardı mı? Mütləq çıxarardı. Bir anlıq təsəvvür eləyin. Müstəqil, müxalif insanların təmsil olunduğu, heç kimdən asılı olmayan, hür bir parlament var Azərbaycan da. Həmin parlament Azərbaycan hökumətini parlamentə dəvət elayıb ölkənin müdafiə nazirindən, xarici işlər nazirindən izahat istəməzdim ki, Laçın koridorunda niyə bizim heç bir kontrolumuz yoxdur? Yaxşı başa düşdük. Erməni əhalinin təhlükəsizliyini təmin etmək üçün həmin ərazidə təhlükəsizliyi Rusiya sülh məramları həyata keçirir. Bəs bizim gömrük nəzarətimiz niyə olmasın? Niyə biz bilməyək ora kim gəlir, kim gedir? Ən azı Azərbaycanın sərhəd xidməti, gömrük xidməti öz sərhədlərində, lap hətta o kompromisə də təqdir razıyıq. Silahsız formada Rusiya sülh məramlarının yanında olub o prosesi Nəzarətdə saxlamağına nə mane olur? Niyə bu olmasın? Azərbaycan müstəqil parlamentdir, çox səslı parlamentdir. Bu sualları verməzdimi? Mütləq verərdi. Azərbaycan xarici işlər nazirinə "İra tutmazdılar mı ki? Necə olur ki? Nə qədər qardaş olsa da ayrı bir dövlətdir. Türkiyə bəyanatı bəyanat ardındanca verir. Hər dəfə bu atəş qəsminin pozulması ilə bağlı. Bizim rəsmi xarici işlər nazirli niyə buna etiraz eləmir? Nəyə görə o Silahlı quldur dəstələri indi toplanıb hamısı Xocalı qatilinin tabeliyində Vitali Balasaryanın o 4-cü maddə üçtərəfli bəyanatın yerinə yetirilmir. Bu suallar hökumətə verilməzdimi həmin o müstəqil parlamentdə? Verilərdi. Nəyə görə o gəlmiş güyə sülm məramlı olan qüvvələr Azərbaycan qanunları ilə fəaliyyət göstərmirlər? İstənilən Əraziyə daxil olan sülh məramlı qüvvə həmin ərazidəki ölkənin qanunları ilə fəaliyyət göstərməlidirlər. Niyə görə Rusiya sülh məramlıları o qanunlarla fəaliyyət göstərmirlər? Bəs bölgədəki güya kommunikasiyaların, yolların açılması məsələsi niyə bu birtərəfli baş verir? Necə olur? Rusiyadan Xankəndinə qədər yüklər daşınır Azərbaycan ordusunun, polisinin nəzarəti altında. Amma bizim Ağdərədən Kəlbəcərə yolumuz işləmir. Bizim Laçının böyük bir ərazisinə yolumuz işləmir Ağdərə üzərindən. Bizim Şuşaya olan yolumuz niyə işləmir? Yaxşı özümüz indi aşağıdan o dərənin meşənin içindən yol çəkəcəyik. Amma olan yol niyə işləmir? Niyə Xancəndiyə bütün Azərbaycanın üzərindən baxbasa-basa qatarla, avtomobillə hər şey daşına bilər. Amma Şuşaya olan yol, Kəlbəcərə Laçına olan yol Mənim həyatı Naxçıvan dəhlizi. Nə oldu bəs Naxçıvan dəhlizi? Elə bu gün eşitdim ki, artıq Paşinyan elan edib ki, heç bir dəhlizdən hələ ki söhbət getmir. Niyə görə bəs? Bizə aid olan hissəsi bu. Anlaşmanın, bu üçtərəfli bəyanatın heç biri yerinə yetirilmir. Amma Ermənlilərə münasibətdə olmayanlar da həyata keçirilir. Bunların hamısını biz burada danışmaq əvəzinə Azərbaycan parlamenti danışmazdımı? Və o daha yaxşı olmazdımı? Azərbaycanda normal, xalq tərəfindən seçilən parlament olsaydı, hətta mən inandırıram sizi ki, 10 Noyabr sazişi də o şəkildə olmazdı. Azərbaycanın dövlət başçısı deyərdi ki, parlamentdə bu sazişi keçirmək olmaz. Əgər hətta ona hansısa bir təcrid var idisə də, deyərdi ki, yaxşı atəşkəsər adlaşıram, amma Türkiyədə burda olmasa bu sazişi keçməz bizim parlamentimizdən. Burda mütləq olmalıdı nə istəyirsən məndən. Getməyim Xankəndin üzərinə. Yaxşı, getmədim. Amma bütün tərəflə Rusiyanı sülh məramlı qüvvə kimi mən razılaşa bilmərəm. Mən razılaşsam da parlament razılaşmaz. Mütləq Türkiyə də bu prosesdə iştirak etməli idi. Onun mövqeyi düzlənmiş olardı belə bir parlamentlə. Əlbəttə ona görə də həmin o saxta müxalif səslərin olmadığı parlamentlə Bugünkü durumun arasında bir əlaqə təəssüf ki var. Və ümumiylə Sevinc xanım bir halda ki bir sual verirsiniz. Mən də hörmətli tamaşaçılarımızın nəzərinə çatdırım ki, ümumiylə ölkədə hüquq və azadlıqların məhdudlaşdırılması bizə bütün mərhələlərdə mane olur. Tək parlament seçkiləri deyil. Həm o siyasi məhbus məsələsi də, həm o media azadlığının olmaması da onlar bizə həmin bu müharibə günlərində də mane olurdu. Fikir verim. İlham Əliyev çoxsaylı müsahibələr verdi. Həmin o müsahibələrin hər birində demək olar ki, Azərbaycanda insan hüquqları ilə bağlı, siyasi məhbuslarla bağlı, media azadlığı ilə bağlı suallar var idi. Ona necə cavab verilib, verilməməyindən asılı olmayaraq, baxın. Bir tərəfdə Yaponiya mətbuatından, bir tərəfdə BBC-yə seynə nə qədər. Görün, neçə milyonlarla dünya tamaşaçısının hamısının yadında bir şey qaldı ki, Bütün dünya mediasının, jurnalistlərin Azərbaycanın dövlət başçılığı ilə müsahibədə siyasi məhbusların varlığından danışırlar. Media azadlığının olmamağından danışırlar, siyasətin saxtalaşdırılmasından danışırlar. Bu ictimai fikir həm də belə formalaşır. Bilirsiniz, biz özümüzü aldatmalı deyilik ki, bizə qarşı neqativ fikrin hamısını ermənlər yaradıb. Onda biz ermənləri belə hər şeyə qadir kimi təqdim etmiş oluruq, həm də çox şişirtmiş oluruq. Yox Həm də bizə qarşı neqativ fikir bax buradan yaranır. Həm o müsahibələrin hər birində özünə müharibə ilə bağlıdı, çox adam baxırdı. Bu suallar dəfələrlə təkrarlanırdı. Amma olmaya bilərdi mi bu suallar? Əlbəttə olmaya bilərdi. Yüzün üzərində siyasi məhbusun Azərbaycanda azad edilməsi bu dövləti sarsıdacaq? Niyə azad edilməsin o siyasi məhbuslar? kimsə hətta istəyirsə də çünki Azərbaycan hökumətində belə bir fikir var ki, məqsədlə bundan istifadə eləyirlər. Laptopu taxta ki, kimsə istifadə eləyir. Siz imkan verməyin. Azad edin bu siyasi məhbusları. Bu necə güclü bir dövlətdir ki, 100-150 siyasi məhbusun azad edilməsi ilə onun sabitliyi pozulacaq? Azərbaycanda azad mətbuatın olmamasının sonuncu müstəqil qəzet 2016-cı ildə bağlanmış Azadlıq qəzeti idi. İndi biz hamımız bilirik ki, onsuz da internet elə bir meydan yaradıb ki, bu günlər tam məsuliyyətlə deyirəm ki, məsələn, Sevinc xanım, sizin bu YouTube kanalınız, Azərbaycan saatı YouTube kanalı, Azad söz, başqa deməli, bir çox YouTube kanalları var ki, Facebook-da səhifələr var ki, onların tirajı hər halda 2016-cı ildə Azadlıq qəzeti bağlanan zaman olan tirajından çoxdur. Yəni onsuz da informasiya blokadasını Azərbaycan hökuməti təmin edə bilmir. Onsuz da danışmağa cəsarəti olanlar danışır, dinləməyə marağı olanlar, oxumağa maraqlı olanlar Tapu bu müxalif fikri dinləyib oxuyurlar. Amma niyə bu ölkədə azad mətbuat olmasın? Niyə bu ölkədəki azad saytların hamısı bloklanmış olsun? Bunları azad etməklə ölkənin vətəndaş cəmiyyətinin müxalifətinin fəaliyyətinə normal imkanlar yaratmaqla Azərbaycan hökuməti dövlətimiz üzərində olacaq çox böyük təzyiqləri dəf etmiş olar. Ona görə də əlbəttə ki qarşımızda gələcəkdə yeni seçkiyər məsələsi də çıxacaq. Amma açığı mən hələlik o şəraiti görmürəm. Ötən ilin 9 fevralında keçirilmiş seçkilərdən daha birinin tutaq ki 3 ay sonra keçirilməsi nə verər ki bu ölkəyə? şərait yaranmalıdır. Xalqa ki, o vəd olunmuş islahatlar vardı, onlar olmalıdır. Doğurdan da ölkə dəyişməlidir. Və bu baxımdan hesab elirəm ki, biz çox təəssüf ki, müəyyən qədər vaxt itirmişik. Amma mən hesab eləmirəm ki, bundan sonra da mümkün deyil. Hələ də mümkündür. Xalq bunu istəyir. Azərbaycan hökuməti Azərbaycanın milli maraqları naminə mütləq Demokratikləşmə siyasi və iqtisadi islahatlara getməlidir. Təşəkkür edirəm Ələbəy. Növbəti sualım İla Məliyev desə də ki, münaqişə artıq bitir, biz başqa bir reallığın şahid olmaqdadıq və yeni 2021-ci ilə Azərbaycanda əvvəllər olmayan problemlər buqeti onların mirası ilə daxil olmaqdadır. Siz 2021-ci ildə Azərbaycanı gözləyən problemləri necə səcəlləndirdiniz və onların həlli nədən keçir? Bilirsiniz, Sevinc xanım, 2020-ci ildə də bizim çox böyük çətinliklərimiz olub. İndi biz onları bu ili başa vururuq. Amma necə ki bizim on əsgərlərimiz, zabitlərimiz, indi onlar tarixçələrini danışırlar, biz hamımız oxuyuruq, baxırıq. Yaralı olublar, amma yaralarını gizlədəblər. Qələbə üçün, şüa zəfərində iştirak etmək üçün yaralı olduqlarını gizlədəblər və davam eləyiblər, irəliyə gediblər. Əslində Azərbaycan xalqı da 2020-ci ildə bütövlükdə həmin əskərlər kimi gəlib. Əslində çoxumuz yaralı idik. Sosial problemlərlə. Çiynimizin qaldıra bilməyəcəyi ağır yüklərlə. Həddən artıq ağır problemləri vardı əhalimizin 2020-ci ildə. Milyonlarla insanın iş yeri qapanmışdı. Həmin bu 10 aylıq karantin müddətində ölkədəki sosial iqtisadi iniş böhran, ümumi daxili məhsulun aşağı düşməsi, orta aylıq əmək haqqının aşağı düşməsi. Buların hamısı insanlarımızın həyat səviyyəsini aşağı salıb, amma insanlarımız dözdülər. Bax, həmin o əskər sayığı. Ümumi yürüşümüzü davam etməkdən ötürü dözdülər Azərbaycanlılar. İndi isə əlbəttə ki, o problemlərin hamısı yüze çıxacaq. Bəli, hansı problemlər bizim qarşımızda olacaq? Əlbəttə ki, ilk növbədə Rusiya ordusunun Azərbaycandakı varlığı. İkincisi, Dağlıq Qarabağ ərazisində, keçmiş o Dağlıq Qarabağ vilayətinin bizim ləğv elədiyimiz vilayətin ərazisində erməni terrorçu törətöşküntlərinin qalmağı, onların təxribatları. Biz müsahibə boyu onların yaratdığı təhlükələrdən danışmışıq qarşıdan gələn ildə həmin təhlükələr özünü zaman-zaman göstərəcək, onlar boy göstərəcəklər, onlar bizi narahat eləyəcəklər. Həmin təhlükələr çıxacaq bizim qarşımıza. Nəhayət, sosial iqtisadi çətinliklər. Bəli, insanların sanki o key açıldıqca artıq həmin sosial iqtisadi problemlər çıxacaq ortalığa. Bizim insanlarımız daha yaxşı həyata layiqdirlər, haqq edirlər. Azərbaycan insanı daha yaxşı rifaha haqq edir və insanlarımız həmin bu sosial çətinliklərin acısını hiss edəcəklər. Çox təəssüf ki, hətta şəhid ailələrinin, qazilərin belə sosial problemləri həll olunmuyor və onlar bizim qarşımıza çıxacaqlar həmin o sosial problemlər. Əlbəttə ki, həm bu karantin dövrü, COVID-19 pandemiyası ilə bağlı yaranmış çətinliklər, həm də neftin qiymətinin düşməsi ilə bağlı iqtisadiyyata dəyən zərər Azərbaycanın milyardlarla itki verməsi ilə nəticələnib və bunlar bizim qarşımızda çətinlik kimi çıxacaq. Və bir məsələni də vurğulamaq istəyirəm. İkinci Qarabağ savaşı günlərində Azərbaycan xalqında haqlı bir gözlənti yaranıb ki, Azərbaycan dəyişəcək. İdarəetmə dəyişəcək. Korrupsiyaya ilə mübarizə önəmli bir məqama gəlib çıxacaq. İnsanlar inanıblar ki, bu savaştan sonra Haşimet xalqa yaxın olacaq. Xalqın problemlərini daha yerin dərindən hiss eləyəcək, daha yaxından hiss eləyəcək. İnsanlar inanıblar ki, artıq ölkədə hüquqi, siyasi, iqtisadi islahatlar başlayacaq. Daha əvvəlki kimi seçki saxtakarlığı olmayacaq. Daha əvvəlki repressiyalar olmayacaq. Daha əvvəlki kimi azərbaycanlılar bir-birinə düşmən kimi baxmayacaqlar. O cümlədən vətəndaş cəmiyyətini, müxalifəti sıradan çıxarmaq üçün təşəbbüslər göstərilməyəcək. O gözləntilər hökmət doğrultmalıdır. Əgər o gözləntilər doğrulmasa, o zaman Azərbaycan xalqının kütləvi narazılığı çıxacaq ortalığa. Əlbəttə ki, qalib xalq, hərbi zəfər qazanmış xalq öz güvəni bərpa olunmuş, qüruru bərpa olunmuş xalq daha yaxşı idarəetmə tələb eləyəcək. Xalqa yaxın xalqla hesablaşan, xalq qarşısında məsuliyyət daşıyan və xalq tərəfindən seçilən idarəetmə tələb eləyəcək. Və buna görə də Azərbaycan hakimiyyətinin də düşünməlidir və elə bir siyasət aparmalıdır ki, xalqın o yüksək gözləntiləri yüksək bir tənqidi ovqata əvəz olunmasın. İnsanların kütləvi narazılığına gətirib çıxarmasın. Ona görə də bizi qarşıda əlbəttə ki, həm də Böyük çətinliklər gözləyir, həm də böyük imkanlar gözləyir, açıq deyək ki. Çünki bizim 2020-ci ildə ən azı qazandığımız hərbi zəfər özgüvən, milli qürur bizə imkan verir ki, bütün problemlərimizi biz həll eləyək. Millətcə, xalqca birlikdə bütün gücümüzü bir yerə toplayaq, korrupsiyaya da qalıb gələk, qeyri-demokratiyanı da aradan qaldıraq, hüquqsızlığu da aradan qaldıraq, ayrı-seçkiliyi də aradan qaldıraq ham üçün bərabər imkanları təmin edəcək. Və nihayet Əlibəyq yeni ildə soydaşlarımıza arzularımız. Əvvəlcə yaratdığınız bu imkandan istifadə edib hər birinizi əziz həmvətənlər, hər birinizi qarşılanan gələn 2021-ci il münasibəti ilə təbrik edirəm. Hər birinizə can sağlamlığı, xoşbəxtlik, firavanlıq arzuluyuram. Dövlətimizlə, millətimizlə bağlı nə arzularınız varsa, hamısını Allah gerçəkləşdirsin. Arzu elirəm ki, 2020-ci ildə qazandığımız bu özgüvən, bərpa olunmuş bu milli qürur bizi tərk etməsin. Bizi böyük uğurlara həvəsləndirsin. Biz inanaq ki, millət olaraq birlikdə hər şey bacararıq və o cümlədən bu varlıq, böyük sərvətləri olan ölkəmizdə Gerçəkdən də biz bütün xalqa xidmət eləyən, hər kəsin hüquq və azadlıqlarını təmin edən, hər kəsin özünü reallaşdırmasını təmin edən bir hüquq dövləti qura bilərik. Bir sosial rifah dövləti qura bilərik. Çox arzu edirəm ki, biz bu ovqatla özünə inam və biz daha yaxşısına haqq gedirik istəyi ilə yeniliyi qarşılayaq. Hamınıza uğurlar arzulayıram. Teşekkür ederek bu Azərbaycan Xalq Cəmfiatının sədri Əli bəy Kərimli ilə müsahibə idi. Biz Əli bəylə söhbət etdi. Bir neçə dəqiqə sonra patron.com Osman Qızıda davam etdirəcək. Eyni zamanda YouTube kanalının üzvləri də canlı yayımı izləyə biləcəklər. Yeri gəlmiş ki, artıq Facebook-da da bizə dəstək və sponsor olmaq imkanı vardır bu canlı yayımın altında support düyməsini basmaqla siz də bizim sponsorlar ailəmizə qoşula bilərsiniz. Düz bir neçə dəqiqə sonra Əli bəy söhbətimiz davam etdirərək. Qoşula bilməyən hər kəs insə Osmanqızı TV-yə bir də sabah qayıdacaq. Bəhnirək, paylaşırıq və sabahda.